Çinin Siyan şəhərində davam edən Avrasiya İqtisadi Forumu çərçivəsində İpək Yolu İqtisadi Kəməri boyunca yerləşən şəhərlərin 7-ci beynəlxalq konfransı keçirilib. Qarşılıqlı mənfəət üçün birgə əlaqələndirmə çağırışı mövzusunda keçirilən konfransda Azərbaycanın Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fəracovun rəhbərliyi ilə nümayəndə heyəti təmsil edib. Siyan şəhərinin meri Li Minyuan konfransın rəhbərlik etdiyi şəhər ilə bir kəmər bir yol strategiyasının tərkib hissəsi olan İpək Yolu İqtisadi Kəməri boyunca yerləşən ölkələrin müxtəlif şəhərləri arasında iqtisadi, ticari, humanitar, mədəni əlaqələri möhkəmlənməsi baxımından əhəmiyyətini vurğulayıb. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəciv Azərbaycan rəhbərliyinin Çin ilə iki tərəfli münasibətlərə xüsusi əhəmiyyət verdiyini, bu əlaqələrin bütün sahələrdə dərinləşməsində və genişlənməsində maraqlı olduğunu bildirib. Zakir Fərəciv Çin dövlətinin başçısı Si Jinpingin təşəbbüsü ilə reallaşdırılan bir kəmər bir yol təşəbbüsünü ilk dəstəkləyən ölkələrdən birinin də məhz Azərbaycan olduğunu vurğulayaraq, 2015-ci ildə Azərbaycan Prezidenti İlham Əliyevin Çinə dövlət səfəri zamanı iki ölkə arasında İpək yolu iqtisadi kəmərinin yaradılmasının birgə təşviqi haqqında anlaşma memorandumu imzalandığını yada salıb. Diqqətə çatdırılıb ki, Azərbaycan Respublikası vahid Çin prinsipinə hər zaman sadiq olub və bu xüsusda həmişə öz dəstəyini bildirib. Çin Xalq Respublikasının Azərbaycan ərazi bütövlüyünə dəstəyini xalqımız yüksək qiymətləndirir. Sumqayıt onun müasir inkişafı, sənaye potensialı haqqında məlumat verən Zakir Fəracov deyib ki, şəhər Azərbaycanın kimya və neft kimya sənayesi, elektroenergetika, qida və yüngül sənaye, tikinti materialları istehsalının cəmləşdiyi sənaye mərkəzidir. Azərbaycan nümayəndə heyətinin Siyan şəhərinin meri Li Minyuan ilə görüşündə Sumqayıt ilə tarixi İpək yolunun başladığı Siyan şəhəri arasında əməkdaşlıq əlaqələrinin inkişafına dair fikir mübadiləsi aparılıb. Qeyd olunub ki, Sumqayıt ilə Siyan arasında dostluq əlaqələrinin qurulması haqqında bu ilin iyulunda Sumqayıtda imzalanan niyyət protokolu şəhərlərimiz arasında iqtisadi və humanitar əlaqələrin intensivləşməsinə, qarşılıqlı investisiya, ticarət və turizm sahəsində əməkdaşlığın dərinləşməsinə şərait yaradır. Sevda Cəfərova, Şahin Cəfərov, Hümbət Məmmədov, Azərtac, Siyan.